Əhselam əziz izləyicilər, Abdullah Bujamla qarşılayıram. Bu, qarşı bu videoda başınızda gördüyünüz kimi Unus Da'nın təntiqini deyəcəm. Bu video nədir, nə deyilir, hamısı haqqında məlumat verəcəyəm. Videocity kanalıma abunə olma, video mədə daha çox təzə videolar gəlməsi üçün, yorum atıb bunu mənə bildirməyi yaddan çıxartmayın, dostlar. Unus Da dostlar bir siva platforması, həm in game vian oyun üzrə o, bir işlərlə gedir və həm də dostlar NFT sahəsində üzrə işlərlə gedir. Həqiqətən bu piyasada artıq 1 ildən çoxdur fəaliyyət göstərən düzgün ə, bir layihələrdən biri dostlar. Mən hər dəfsə 2-3 aydır izləyirəm bu layihəni və çox da bəyənirəm. Türkiyədə çox böyük YouTuber-ə reklam veriblər dostlar və xarici də deyillər, ingilis dilində də deyillər. Yəni həqiqətən sözü keçən YouTuber-ə reklam veriblər. Nəyə? Çünki öz işlərinin arxasında dururlar. Həqiqətən işlərini tərifləməyə dəyər. Çünki mən özüm bəyənirəm. Əgər belə məsim etsin qabaqcadan çıxartmazdım bunu. Yəni bəyənməyimə görə Padrão. Əgər siz desəsəz, gir bincə bilərsiniz. Təbii ki, mən burada dediyim kimi heç bir yatırım tövsiyəsi vermirəm. Sadəcə öz məlumatlarımı, yəni öz düşüncələrimi paylaşıram. Hə, siz də mənim düşüncəmə uyarsızdınızsa, artıq o sizə qalır. Hər kəs öz yatırımın öz məsuliyyətidir. Bunu çox üzrət keçə video səhifə kimi. Səhifəmizin ana planı bu şəkildə. Daxilə qarşısında bir səhifə açılır. Burada enter tap deyib dostlar ilk səhifəyə daxil ola bilər. Ondan əvvəl gəlin veb saytın izləyək dostlar. Burada gördüyünüz kimi bizə UDən Stackdə dostlar 91% illik apereyası -si var dostlar. Yəni 100 dollara 191 dollar verir 1 illik. E, burada balansı göstərir. 1 milyon 271 min dollarlıq bir balans var, dostlar. Toplamda kitdənən dəyər, dostlar 5 milyon 285 min dollardı və APY-si, dostlar gördüyünüz kimi 1 milyard 884 milyondu. Hətta APY, yəni möhtəşəm rəqəmlərdir, dostlar. Bunlar e, normal bir layihətin aldı da biləcəyi ən yüksək səviyyələrdir. Təbii ki, bu da ora get-gəl inşaf elir dostlar. Yeni YouTuberə reklam eləyir, daha çox investor cəlb eləyir. Bunun sayəsində özünün gələcəkdə çox böyük hədəfləri var və inşallah deyək ki, onlardan çatarlar dostlar. Bizim isə tək edə biləcəyimiz Daotoken-ni almaqdır. İndi onu da göstərəcəm dostlar. Daotoken-i CoinMarketCap-də da listələnildi. Yəni onun haqqını verməsə. Yalnız oynayacaq işləyəcək dostlar. Gördüyünüz kimi, burada LP-lərin filələri və s. Məlumatlıb bütün necə bir daha ətraflı məlumat ola bilər. Görürsünüz ki, çevrəndikdən sonra bizə xəzinə gəlir. Tafil və ya LPZ-nin xəzinə gələnini artırır və likvidlikliliyini e və dual arzını kontrol etməyə kömək edir. Yəni dostlar, siz burada alıb satdıqca swap platformasından istifadə edəcəksiz dostlar, oradan kəsintilər olacaq çox düzgün miqdarda və onlar da ə, bu saytın gəlişməyinə, Udo tokenin qiymətinin artmasına kömək edəcək. Udo xəzinə özə xəzinəyə girişi, xəzinə bağçasını artırmaq və ödənilmiş Udo belidlərini geri almaq üçün stake AP-i düzənləmək üçün kullanır dostlar. Yəni burada Obrigada. Artık... öz ə, pullarını stabilləşdirmək üçün istifadə edəcəklər. Yəni ə, bat layihənin batmaması üçün, çox uzunömürlü olması üçün ə, çalışacaqlar. Dərsə, təbii ki, bu da artıq bunu fikirləşmələri belə layihənin nə qədər gözəl olduğunu deyir bizə. Ə, başqa da deyə biləcəklərim nələr var? Dərsə, so, burada bizə API haqqında məlumatı bayaq mən sizə verdim, hamısı haqqında məlumat verdim. İngilis dilində də daha ətraflı mən daha yaxşı təhlil edə bilərəm. Burada bizə sözsəmədi hesablar qarşı gördüyünüz kimi, ilk öncə Twitter hesablarını yeniləməyə çalışacağam. E, Twitter mənim üçün önəmlidir, dərsə Twitterdə aktivliyimi deyil, mən bunlara hemen çox fikir verəm. Twitterdə gördünüz kimi 48 tweet var. Bu pony yetir dostlar və 9350 nəfər də takipçiləri var. Daxılab daha ətraflı baxanda specs mininglə gördünüz kimi bunu RT elib və NFT satışı dekabrın 17-si başlayır dostlar. 3 gün sonra bunların NFT satışı başlayacaq dostlar. NFT-ləri də indidən ala bilərsiz. NFT-lərin qiyməti bildiyiniz kimi dostlar, zaman keçdikcə artırır. Bu da tokenin dəyərini artırır dostlar. Yəni NFT platformasında giriş eləməkləri belə möhtəşəmli. Burda Türk Kollo reklam evlərlə göstərdiyiniz kimi bu kimdir dostlar? Hə-hər tərəflə baxanda görə bilərik ki, bunlar deyəsən mən Bilinqo Koy mühəndisi dostlar, gördünüz kimi 400 min abunəli Türkiyə kanalı və Türkiyənin ən böyük YouTube kanallarından biridir dostlar. Bu həqiqətən məndə takip elədiyim Koy mühəndisi kanalına reklam ediblər. Çox möhtəşəm bir reklam demədim. Mən çox bəyəndim. Burda ən böyük operelərinin 2 milyon 2 milyard 795 milyon olduğunu da biz haqqında məlumat elə BSC də. Yəni belə burada belə bir Youtuberə reklam veriblə gördüyünüz kimi reklamlar davam edir. Reklam verdikcə verirlər dostlar. Gördüyünüz kimi belə Youtuberə girib siz də bir-bir incələyə bilərsiniz. E, mən burdan Coin Market Cap-ı dedim dostlar bir başqa. Çünki Coin Market Cap-də Udo tokenini incələməyi çox istəyirəm. Daxil olduqdan sonra dostlar Udo yazdıqdan kimi bizim qarşımıza çıxacaq və ya olmadı, unus Udo edə bilərsiniz. Amma mən Udo yazacağam dostlar sadəcə olaraq. Udo yazıram və tokenin qarşısına gətirirəm. Unus burda gördünüz ki qabağıma çıxıb və burdan artıq daxil olan bu token. Bu tokenin qiyməti 53 dollardır dostlar. Gördünüz kimi anba an dəyəri Bu tokenin ən böyük qiyməti və ən kiçik qiyməti də burdan baxa bilərik. Market cap-inin 3 milyon dollar olduğunu görə bilirik dostlar. Aşağıda elə də bizə dünənçi açılış və qapanışı göstərir. Dünənçi ən böyük, ən kiçik göstərir. Amma bizə all-time high lazımdır dostlar. All-time high-də ən böyük qiyməti 120 dollar olub dostlar və 115 dollar və ən kiçik qiyməti 35 dollar olub dostlar. Yəni belə çox yerə düşməyib dostlar, çox gölələ də çıxmayıb. Bu tokenin də gələcəyi var dostlar. Bəlkə də çoxunuz bilər, Skill deyə bir token var idi. Yəni oyun vəsəilə çıxdıqdan sonra 1000 1500 dollara kimi getmişdirsə, yəni bu da onlardan biri olsa, yəni bir 10 dənə alsanız 1000 dollardan satsanız 10000 dollar elir ki, məncə möhtəşəm puldur. Təbii ki, burada yatırım tövsiyəsi vermirəm. Ola bilsin ki, aldınız 10 dollara düşdü. Artıq ona siz özünüz cavabdehsiniz. Burada Telegram qruplarının linkləri var, dostlar. Daxil olum Telegram qruplarını və Telegram qruplarını dincəlləyəm. Telegram qruplarına daxil olduqda gördünüz kimi Unus da mənim qarşıma açılır official sayt. Belə bir YouTube videosunu paylaşıblar, bond sağ olsun, paylaşıb. Aşağıya endirəm və ə gördüyünüz kimi burada yeni bir adamlar bura katılmağa davam edir. Belə bir unustanın gifti var. Siz də gift diftən istifadə edə bilərsiniz. Belə adminlər vəsərlə owner vəsərlə burada hamsı aktivdir. Siz də bu aktivlərə qoşulub su suallarınızı verə bilərsiniz. Artıq burdan çıxıram dostlar və burdan nə geri qaydıram. Əncə də dostlar əsas məsələ swap platformasına daxil olan swap platformasına necədirsə enter updatedə bizə yeni bir səhifə açır. Bu səhifədə gördünüz kimi onus.finance-in yətdi bizə. Burada connect wallet deyirəm və token metamask-ımı seçirəm dostlar. Mən metamaskı seçdikdən sonra metamaskla bura onay verməliyəm. Metamask-a da daxil olduysa sonraçına klikləsiz və connect deyisiz dostlar. Gördünüz ki, mən bura öz metamask-ımı connect elədim artıq. Burdan çıxa bilərəm. Niyə connect olmadı? Bir dəqiqə. A, connect oldular gördünüz ki, artıq mənim bura valetim və basıb düz connect edə bilərəm. Amma mən elə verəcəm. Burada Udo prezini göstərir, market cap-i göstərir, toplam göstəri, göstəri. 109, sayı göstərir dostlar Udo-nun 109250 say var dostlar. Sayınca qiyməti su səviyyələrindədir. Yəni bu sayı bu tokenin qiyməti yaranmır. Təbii ki, market cap-lə uyğun olaraq sayı çapmır ədəyirsə. Burada bizim diqqətimizi nə çəkir? NFT bölməsi və Stek bölməsi. Xüsusilə NFT bölməsinə, dostlar, mən NFT-lərlə çox yaxına gələcəyəm, dostlar. Dədim ki, ayın 17-si gəlir bu NFT-lər satışa çıxacaq. Yəni satışda həqiqətən böyük bir hype olacağını düşünürəm və çox adam bu NFT-ləri satışdan alacaq. Burada gördüyünüz kimi mint bölməsində iştirak edə bilərsiz. Buranı mən sizə çox təhlil etmədim, çünki mənim burada haqqında çox məlumatım yoxdur. Gördüyünüz kimi bu belə bir NFT-dir, dostlar. NFT-lərin şəkilləri daxil olub. Bu NFT-lərə baxaraq ala bilərsiniz. Burada G linkə qədər olacaq. Mint deyib burdan bağlana bilərsiniz. 400 dollar və 2000 dollar dəyərində qiymət dəyər göstərən biraz bahaymış. Yəni normal adamların gələ biləcəyi de. Burada approved stake edə bilərsiz dostlar, gördüyünüz kimi. Stakein nə qədər olacağını, ROI haqqında məlumat verir. Burada ilk olaraq ODD stake etməyi düşünürsünüzmün bunun haqqında məlumatı. Burada gördüyünüz kimi, əgər bu steki edəcsiz 20% o statistikləsəs 5% və u da ilə boostun LP-sini stake eləsəcə 17% verir dostlar. Bu 17% həqiqətən az deyil, mənəcə möhtəşəm rəqəm biləkdə. Approve dedikdən sonra dostlar sizin bura stake verib, bu daxil olub stake-dən qalxa bilərsiz. Məsələn mən görürəm ki, dostlar mənə onay verir. Mən onay verəndən sonra məndə hesabda pul yoxdur deyə mən gedə bilmirəm. Heç bir BNB də yoxdur dostlar. Əgər elə bilsəm, cavab burdan eliyərdi. Burada gördüyünüz kimi bizə haqqında məlumat verir. Ə, e, bağışlayın dostlar qayıtdım. Gördüyünüz kimi, burada bizə white paper haqqında məlumat verilib. Daxil ol white paper-ə dincə bilərsiniz. White paper-ə daxil olub da bizə speech mining haqqında məlumat verir. Burada bütün hər şey haqqında ətraflı məlumat var. Yəni A-dan Z-yə nə haqqında məlumat almaq istəyirsinizsə, white paper-i oxuya bilərsiniz. Maksimum toplunun 400.000 olduğunu göstərir, amma burada 109.000-ə kimi düşüb göstərir. Dashboard səhifəsinə qayıtdırsak, o səhifədə lap ətraflı məlumat ala bilərsiniz. Burada sizin valetiniz görünür. Məncə dostlar, bütün hər şey haqqında məlumat verdim. Daha ətraflı məlumat almaq istəyirsinizsə də, yəni özünüz araşdıra bilərsiniz. Token bütün linklər açılma qismında olacaq. Girib indi ətraflı incələyib alım edə bilərsiz və yaxud dedis istəməsəz videonu pas keçə bilərsiniz. Sadəcə video abunə, yəni kanala abunə olub videonu bəmdən çıxartmayın. Sağ olun, sağ olmaq gələcək video görüşündə. Sağ olun.